İlk növbədə Qırmızı Dəniz bu arada danışaq. Qırmızı Dəniz kifayət qədər ciddi strateji əhəmiyyətə malik olan bir bölgədir. Bilirsiniz ki, nəqliyyat, dəniz nəqliyyatının müəyyən önəmli bir hissəsi məhz Qırmızı Dəniz vasitəsilə həyatı keçirilir və burada başqa bir məqam da ondan ibarət ki, bu istiqamətdə olan körfəzlər, boğazlar və eyni zamanda dənizin özü ümumiyyətlə yaxın şərqə belə deyək, nəzarət etmək baxımından və eyni zamanda müxtəlif keçidlərə nəzarət eləmək baxımından olduqca əhəmiyyətlidir. Və bu mənada biz artıq təqribən son iki həftədən biraz da artıq müddət ərzində ümumilikdə Qırmızı Dənizdə bir aktivləşməni görürük. Təbii ki, burada Yəmən, yəni Husilərin faktoru deməli önəmli rol oynayır. Eyni zamanda Qırmızı Dənizdə bildiyiniz kimi İranın aktivləşməsində şahidi olmaqdayıq. Bununla bağlı hətta bir neçə gün bundan əvvəl müəyyən proseslərin də getdiyini gördük. Mən Amerika Birləşmiş Ştatları İran belə deyək də müəyyən qarşı durmalarının yaşanmasını nəzərdə tuturam və Ərəb ölkələrinin Qırmızı Dənizdə baş verən proseslərlə bağlı kifayət qədər ciddi narahatlığı var ki, onlar da maksimum dərəcədə bunu dilə gətirirlər, bildirirlər. Yəni hal-hazırda Qırmızı Dəniz sözün həqiqi mənasında çox isti münaqişələr üçün mümbit zəmin ortaya qoyan bir məkan kimi xarakterizə edilə bilər. Sualınızın başqa bir tərəfi deməli ümumilikdə 3-cü dünya müharibəsi məsələsi ilə bağlıdır. Yəni zaten İsrail-Fələstin münaqişəsinin 3-cü dünya müharibəsi deməyək, amma İsrail-Fələstin münaqişəsinin öz sərhədlərini aşacağı ilə bağlı ilk gündən elə məsələn biz proqnozlarımızı vermişdik. Xatırlayırsınızsa bu barədə danışmışdıq. Çünki bu münaqişədə kifayət qədər marağı olan qüvvələr var. Eyni zamanda regionda kifayət qədər aktiv olan deməli ölkələr var və bunların hər biri də maksimum dərəcədə bu kimi münaqişələrdən istifadə etməklə müəyyən hədəfləri doğrultusunda addımlar atmağa çalışırlar. Müxtəlif proksi qüvvələrdən bilirsiniz ki, istifadə edilir. Həm bəzi şərq ölkələri, həm qərb ölkələrinin elə özləri və geri gəlmişkən əgər əlaqələndirmək lazım gələrsə, bilirsiniz ki, son iki gündə Türkiyənin Suriyə ilə sərhəddində də artıq müəyyən aktivləşməni biz görməkdəyik. Deməli bölücü terror qruplaşmalarının deməli hücum cəhdləri oldu. Türkiyə qardaş Türkiyəmiz bununla əlaqədar olaraq cavab tədbirləri görməyə başlayıblar. Yəni görürsünüz ki, artıq bax və ya IŞİD-in aktivləşməsi, Kirmanda baş verən terror hadisəsi, ardınca deməli Əfqanistanda baş verən terror hadisəsi. Bax gördüyünüz kimi bax miqyas zaten artıq genişlənmək üzrədir. Hələ mən bura Hizbullahı deməli demirəm, Hizbullahla da bağlı müəyyən məqamları qeyd etmək mümkündür. Və bütün bunlar hamısı əslində bizə çox ciddi şəkildə bir deməli aktiv sözün həqiqi mənasında hərəkətliyin ortada olduğunu demək üçün ciddi əsaslar verir. Və təbii ki, bunun qarşısı alınmasa və adekvat belə deyək də addımlar atılmasa, bu və ya başqa dərəcədə biz sözün həqiqi mənasında sərhədləri aşan, yaxın şərqi bürüyə biləcək çox ciddi proseslərin başlamasının şahidi ola bilərik.